Geceniz xeyir olsun, hamınız xoş gəldik dostlar. Təəccüblənməyin, çünki keçən mövsümün açılışında ilk proqramının qonağı mən olmuşdum. İndi özünə kimi bu kanala gələndə, ümumiyyətlə Şəki torpağından keçəndə bu tərəfə zərhətləri həmən deyirlər ki, sizin gəlişiniz bizim üçün hər zaman bir bayram olur, sanki bir uğurlu olur filan beş məkan. Dedim ki, onu qoyun bir tərəfə, mənim öz yaradıcılığıma da təsir edir. Yəni, mənim bu torpağa özəlliklə tez-tez gəlməyim, ümumiyyətlə bu kanala tez-tez gəlməyimin səbəbləri vardır. Mən bunları az sonra sizlərə açıqlayacağım, olur ha? Şok, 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 tık, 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 3-4 dənə nöqtə. Telefon zəngimiz var, yəni tarixçəsi budur. Mən önüncə din uşaqları oxuyum. Amma artıq klip çəkmək, yəni emin, məncə olmayacaq. Növbəti zəngimiz var, alo. Salam. Nə danışırsın, salam. Ay, xoş gəlmişsən mənim balam. Sağ olun, çox sağ olun. Nətənsə? Sağ olun, var olun. Aşan canar quzu kəsin. Mən də sizə quzu kəsin. Aşanı xoşbaxt olasın. Çox sağ olun, anam, sağ olun. Sən elə bildin ki, sağ cavanlar zəng eləyir, gör ki, ahıllar da zəng eləyir. Nəhayət xanım zəng qrupuz, elə deyil mi? Mən balam, sağ. Nəhayət xala. Sən belə göz üstə gəlmişsən. Nəhayət xala, adınız çox özəldir, çox gözəldir. Adınız? Belə sənin adın da mənim üçün rəhim, rəhimli ol, rəhimkar ol. Gözə nə qədər hallandırmaq olar, hamısı da mənalı. Can, anam, çox sağ ol. Ada da quzu kəsim, öz ada quzu kəsim. Təşəkkür eləm. Günə gün olsun, toy o görək. Can, amin. Ən duran boy o görək. Təşəkkür eləm, anam, çox sağ ol, var ol. Qışlaq dolaşsan. Çox sağ olun. Bütün arzulara çatasan. Can, çox sağ ol. Siz ki... Bir de sən söz deyim mənə balam. Buyurun. Heç bir işindən narazılığım yoxdur. Hər işin gözəl, hər mahnın qəşək, hər bəstən ləzzətli. Aha. Amma bir dənə bunu deyim. De. Sevda xanımın albumu bitmədi, çatmadı, olmadı. Amma səndən bir albom gözləyəm. Ya bir diski gözləyəm. Baxaq da kasıbın olanınla. Can. Can. Sən məndən albom gözləyirsən? Mən sənə o albomu göndərərəm. Amma mənim özümü... Nəyət xala? Bax, Azərbaycan birinci sevda əgər söz veribsə və yollamayıbsa, bu sevdaya ayıbdır. Artıq o günah... Onu da canına quzu kəsimsə da. Yo, yo, onu olsa kesmə. Valla mən olsaydım kesməzdim. Sevda mənim dostumdur, amma mən olsaydım kesməzdim. Qız gəlib oturub burada sənə söz verib. Ay, mənim bala. Can. Bir yeməkdən unut yaxşı, hiç olmasa bir də gəlicək də bura. Nəyə düşdü ki? Hamısı ləzzətlidir. Ya, mən paket çatayım. Valla inan mənə bax. Anana dava sala bilməzsən bu şəkildir. Ya.